Ermənistanda da siyasi vəziyyət soyuqdur. Necə deyərlər, gah hadisələr digər istiqamətə, gah başqa bir istiqamətə cərəyan edir. Bugün də baş qərargah rəisinin Ali Məhkəməyə müraciət etməsi ilə bağlı məlumatı oxuduq və sizinlə bölüşdük. İstəyərdik ki, siyasi şərhçi İlqar Vəlizadə ilə eyni mövzunu, yəni Ermənistandakı siyasi vəziyyəti müzakirə edək. İlqar bəy, canlı efirimizə xoş gəlmişsiniz. Xoş gününüz olsun, sağ olun. İlqar bəy, baxın, baş qərargah rəisi ilə bağlı çoxlu söz-söhbətlər var. İlk olaraq, bugün təqdim olunan məlumatlarda onu oxuduq ki, Nikol Paşinyan artıq deyir ki, məhkəmənin vaxtı bitdi və ümumiyyətlə məhkəməyə müraciət edilmədi Armin Sarkisyan tərəfindən. Onik Qasparyan vəzifəsindən getmiş hesabı olunur. Digər tərəfdən yazdılar ki, Armin Sarkisyan əslində Konstitusiya Məhkəməsində müraciət eləyib. Daha sonra Onik Qasparyanın özünün istifa verməsi xəbəri çıxdı. Özü qeyd etdi ki, başqa vəzifədə mən öz işimi davam etdirəcəm. Çox qarışıq bir situasiyadır. Bir siyasi şərhçi kimi məsələni təhlil edib aydın şəkildə bizə izah verə bilərsinizmi bu proseslərlə bağlı? Bilirsiniz, biz dəfələrlə sizinlə müzakirə eləyəndə bu məsələlər, bu Ermənistanda cərayim eləyən proseslərlə müzakirə eləyəndə qeyd eləmişik ki, orada haos hökm sürür. Bu belədir əslində və indiki hadisələr onu göstərir ki, baxın, Sarkisyan Konstitusiya Məhkəməsinə müraciət eləyib. Yeri gəlmişik, onu demək lazımdır. Konstitusiya Məhkəməsi ilə bağlı Paşinyanın özü iradları vardı. Vaxtı ilə bununla bağlı bir kriz yaşanmışdı Ermənistan daxili proseslərdə və indi mənzərə belə görsənir ki, bu müxalifət qruplar birləşərək onların başında məlum insanlar dayanıb, Köçəryan onun əl altıları və indiki prezidentlə onlar əl bir olaraq Konstitusiya Məhkəməsinə məsələni ötürmək istəyirlər. Konstitusiya Məhkəməsi məhkəməsində onların əksər üzvü elə Sarkisyan vaxtında seçilib, yəni onların adamlarıdır və düşünürlər ki, beləliklə Konstitusiya Məhkəməsi müəyyən dərəcədə bu Paşinyanın aktivliyini bloka sala bilər. Bu da Ermənistanın inzibati sütunlarına xələl getirməkdir demək. Demək, Ermənistanın konstitusion sütunlarına, məlumat ki, dövlət olaraq funksionallığının aşağı yenməsini deməkdir. Bütün hallarda vəziyyət artıq müxalifət iqtidar çərçivəsindən çıxır, yəni Ermənistan dövlətçilik müstəvisinə və mən düşünürəm ki, bu əslində dövlətçilik krizisidir Ermənistanda. Bu da hadisələr davam edir, görək hadisələr nə göstərəcək. Ermənistan Silahlı Qüvvələrinin deməli, rəhbər heyəti baş qərargahın keçmiş rəisi general polkovnik Onik Qasparyanın bəyanatına qoşulublar. Bu barədə Ermənistan Silahlı Qüvvələri baş qərargahının informasiya bölməsinin rəisi Samvel Asatryan öz Facebook səhifəsində yazıb. Onik Qasparyandan sonra komandanlıq da birgə bəyanatla çıxış edib Nikol Paşinyanın istifa verməsində və növbədən kənar parlament seçkilərinin keçirilməsini tələb edirlər. İlqar müəllim, bu müstəvidə də mənim sizə bir sualım olacaq. Müxalifət deməli, qeyd edir ki, erkən parlament seçkiləri keçirilsin, daha sonra biz dağılışarıq bu mitingləri keçirtmərik. Nikol Paşinyan isə erkən parlament seçkilərlə bağlı bir vaxtlar qeyd etmişdi ki, mən bu təklifə hazıram, razıyam da. Necə düşünürsünüz, erkən parlament seçkiləri keçirilərsə, Nikol Paşinyanın qələbəsi ilə nəticələnməzmi bu? Çünki mən bir çox ekspertlərin yazılarını oxuyuram və onlar qeyd edirlər ki, əgər həqiqətən də erkən parlament seçkiləri keçirilərsə, yenidən nazir postunda Nikol Paşinyanı görəcəyik. Bəli, əslində ehtimallar çox Paşinyan yenə də qalib gələ bilər. Amma iş orasındadır ki, Paşinyan özü tələsmir erkən seçkiləri keçirtməyə. Niyə? Çünki son hadisələr, son mitinglərdə göstərir ki, elektoratın, seçkilərin əksər hissəsi ümumiyyətlə, Paşinyanın hakimiyyətdə qalmasını istəyir. Baxın, müxalifət nə qədər miting toplayır, yəni neçə nəfər toplayır, Paşinyan neçə nəfər toplayır. Ona görə də bu erkən seçkilərin keçirilməsi məsələsi sanki
gündelikte olan bir vasitədir, alətdir müxtəlif qruplar üçün, müxalifət qrupları üçün, iktidar yanında olan qruplar üçün bir vasitədir, siyasi alveridir. Amma onun gerçəkləşməsi hələ görsənmir. Yer gəlmişəm, onu da demək lazım ki, orduda da parçalanma baş verir. Baxın, baş qərargah rəisi, keçmiş baş qərargah rəisi, onun ətrafdakıları, deməli, Paşinyanı pisləyir, amma Müdafiə Naziri bəyan edir ki, ordu siyasi proseslərə qoşulmayacaq və Paşinyanı dəstəkləyir. Yəni, o deməkdir ki, Paşinyan hiss edir ki, onun arxasında kifayət qədər belə təsirli güc var və hadisələri qabaqlamaq tələsmir. Paşinyanın arxasında hiss etdiyi güc kimdir? Xalqdır, yoxsa Avropadan müxtəlif qüvvələrdir? Xalqdır, xalqın əksəriyyətidir. Sonra diaspora, Avropada, Amerikada nüfuzlu diaspor qrupları, o cümlədən Amerika Birləşmiş Ştatlarında, Kaliforniya ştatında yerləşən diasporları və əlbəttə ki, Avropa və Amerikan hakim dairələrin böyük əksəriyyəti Paşinyanı dəstəkləyir. Bugünə də yenidən bir aksiya planlaşdırıblar. Ötən günkü kimi davam etmək istəyirlər. Parlament binası qarşısında toplaşırlar və qeyd edirlər ki, erkən parlament seçkiləri keçirilməyəcək müddətcə bu prosesi davam etdirəcəklər. İlqar müəllim, nə qədər axı davam edə bilər bu mitinglər? Kimin burada müdaxiləsinə artıq ehtiyacı var? Və yaxud necə deyək, Nikol Paşinyan hakimiyyətdən gedərsə, indi məsələn xalq arasında sağlam düşüncəli bir şəxs də yoxdur ki, onların ağlarında belə bir adam da yoxdur ki, gəlsin və vəziyyəti toparlasın. Fidan xanım, əslində bu miting prosesləri belə deyək də, Ermənistanda bugün dünən başlanmayıb. Belə baxanda Sarkisyan dövründə də kifayət qədər böyük mitinglər vardı. Yəni, bu mitinglər onu göstərir ki, hakimiyyətlə xalq arasında bir uçurum var. Köhnə hakimiyyət, indiki hakimiyyət müəyyən problemlər yaşayır, yəni xalqla olan diyalogda, cəmiyyətlə olan diyalogda böyük problemləri var, o mitinglər onu göstərir. Amma bu diyalog, bu yaxın, yəni belə deyək, hər tərəfli diyalog üzümüzə gələn aylarda təmin etmək çox çətin olacaq. Çünki müxalifət müxtəlif spekulyasiyalara əl atır, müxalifət müxtəlif qeyri-qanuni priyumlara əl atır, belə deyək. Bu mitinglərə gələnlərə müəyyən vədlər verilir. Siyasi vədlər, ola bilər iqtisadi vədlər verilir. Çünki bu mitinglərin arxasında pullar dayanır, maraqlar dayanır. O cümlədən iri biznes maraqları dayanır ki, vaxtıyla bu insanları himayədarlıq eləyən hakimiyyət də keçmiş hakimiyyət təzdən bu pulları, bu nüfuzu hərəkətə gətirir. Bu da sonsuz bir şeydir, sonsuz bir prosesdir. Mən düşünürəm ki, əlbəttə ki, bu vəziyyət davam edəcək. Davam edəcək. Burada daha çox pat vəziyyətinə oxşuyur vəziyyət. Amma baxın, belə bir ssenariyalar var ki, güya indi müxalifət hakimiyyətə gəlsə nə ola bilər? Mitinglər dayana bilərmi? Və yaxud da ki, etirazlar səngiyə bilərmi? Xeyr, bu olmayacaq. Niyə? Çünki müxalifət revanşist fikirlərlə hakimiyyətə gəlmək istəyir. Bu revanşist fikirlərin neçə nəfər orada Ermənistanda dəstəkləyir? Ona görə də bu permanent prosesdir, yəni daimi prosesdir hər halda üzümüzə gələn aylarda və düşünürəm ki, onu səngitmək mümkün olmayacaq belə əsaslı şəkildə. İlqar müəllim, çox sağ olun.